Salyanda 8 mart Beynəlxalq Qadınlar Günü qeyd olunub. Rayon İcra Hakimiyyətinin başçısı Sevindi Ətəmov 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə tədbir iştirakçılarını və onların simasında rayonun bütün qadınlarını təbrik etdi. Bildirdi ki, Respublikamızın hər yerində olduğu kimi, Salyanda da qadınlar rayonun ictimai, siyasi, mədəni və iqtisadi həyatında fəal iştirak edərək geniş miqyaslı quruculuq və abadlıq işlərinə öz töhfələrini verirlər. Daha sonra icra başçısı Prezident İlham Əliyevin sərəncamı ilə ölkənin ictimai həyatında səmərəli fəaliyyətinə görə tərəqqi medalı ilə dəltif olunmuş Mərkəzi Rayon Xəstəxanasının həkimi Nərmin Ağabəyovaya medalı təqdim edib. Tədbirdə iştirak edən qadınlara, o cümlədən şəhid analarına, Qarabağ veteranlarının ailələrinə rayon icra hakimiyyəti başçısı tərəfindən bayram hədiyələri verilib.